Gecəniz xeyir millət. Yeraltıya baxırsınız. Dünyada elan olmuş bu xüsusi karantin rejimini nəzərə alaraq, bir çox layihələr kimi biz də evdən efirə çıxırıq. Mənim bugünkü verilişimin qonağı Urandır. O Fransada yaşayır və əminəm ki, hər biriniz onu çox yaxşı tanıyırsınız. İndi isə biz video zənglə ona qoşuluruq. Bu çəkiliş gördüyünüz kimi bir mikrofon, GoPro və notebook vasitəsilə başlayacaq. Başlayaq. Axşamınız xeyir Uran, xoş gördük sizi yeraltıda. İlk sualım odur ki, bugün bizdən hansı sualı eşitmək istəməzdiniz? Bugün hansı sualı eşitmək istəməzdiniz? Bakıya nə vaxt gəlirsən? Bu suala qədər tez-tez verilir hə sizə? Bu tez-tez verilən suallardan biridir. Aha, orada pişik tullandı arxada. Birinci odur, hə orada pişik tullandı arxada. Siz yenə tullansın, pişik yenə də tullandı. İkinci ən çox verilən sual isə şeydir. Bir odur, bir də... Təzə trek nə vaxt alacaq? Təzə trek elə verilən, hə o da var, o da var. Onu da verməyəm, xayiş edirəm. Sonra, əvvəllər misal üçün Gənc Rapper adlı belə bir söz qoşması vardı, onu deyirdilər. 35 yaşım var, deyirlər, gənc rapper Uran, gənc rapper Uran, deyirlər, burad, çox sağ ol. O gənclik dövrü bitib artıq məncə. Təbii olaraq, 100%. Mən indi sizə, əslində etiket qaydasına görə mən sizə siz deyə müraciət eləsəm daha yaxşıdır, amma verilişimizin formatını nəzərə alsaq ki, underground-dur və mənə daha rahat olardı ki, bir verilişdi sizə sən deyə müraciət eləyim icazənizlə, təbii ki. Tam rahat, tam rahat. Əksinə sən də şeydə aşı olar. Uranın 24 illik background-u var, amma Uran başqa sahədə olsaydı, yəqin ki, bu 24 il ərzində müdür olmasaydı, misal bank sayəsində, müdür olmasaydı, bankın idarə heyətindən biri olardı. Okey, indi rəpə qayıdaq. Rəpdə özünü idarə heyətindən hiss eləyirsən, Azərbaycan rəpinin. Rəp üçün bu, məncə, oxşatma düzgün deyil, çünki bank sistemilə musiqi yaradıcı sistemin gedişatı bir deyil. O yüzden, misal üçün desəyiniz ki, teatrda bax, truppa rəhbəri var, nəm rejissor var, səhni rejissoru var, səs filan. Əgər rap dünyasını bunu bənzətsiniz, kimi görərdiniz bizi? Mən orada görərdim özümü, deyək ki, artıq səhnədə olanların yanında heç də az sayılmayan təcrübəsi olan bir artist. Və yaxud da ki, deyək, quruluşçu rejissor, hansı ki, artıq nə bilim, neçə illərləndir, neçə səhnənin, neçə teatrı burada, deyək ki, həyat keçməsini təşkil edib. Bu çox təvazəkar yanaşmadır da. Həddən artıq, həddən artıq, amma xahiş etmə uyğundur, beləyəm mən. Və səncə Azərbaycan rəpinin struktura ehtiyacı yoxdur, imni bu strukturadakı böyük axsaqqalsın? Yox, heç bir rəpin struktura ehtiyacı yoxdur. Yaradıcılığı struktura qoymaq olmaz. Siz yaradıcılıq struktura qoyduğunuz vaxt, həmin anda siz senzora tədbiq edirsiniz. Musiqinin struktura ehtiyacı yoxdur səncə? Qətiyyən. Musiqinin akademik biliyə ehtiyacı var. Akademik biliyə olan musiqiçilərə ehtiyacı var. Musiqinin akademik biliyə olan səs rejissorlarına ehtiyacı var. Böyük prodüserlara ehtiyacı var. Bu başqa məsələ. Amma struktura ehtiyacı yoxdur. Yaradıcılığı struktura salmaq düzgün deyil. 24 ilini sərf eləmişsən rəpə. Bu vaxtda, bu müddətə, sərf elətdiyi müddətə heyfsdənirsən? Yəni, bir anda olsun belə heyfsdənmişsən? Açıq desəm, bir dənə, bir balacı düzəliş eləyim, haşiyə çıxım. 24 il deyil, bu 20 ildir. Çünki 2000-ci ildə ilk trekimi yazmışam, mart ayının 9-unda və bu 20 il olacaq. Artıq 20 ilim oldu, yeri gəlmişim. Wikipediyada qeyd olunmuşdu ki, 96-cı ildə ilk trekini yazmışam. Yox, yox, o səhvdir, səhv məlumatı. 96 ya 95-ci ildə ilk şeirimi yazmışam. 4 dənə kupletdən ibarət şeir idi, amma rap yazmamışam. O vaxtı çünki mən hələ rapin nə olduğunu anlamırdım. Rap haqqında anlayışım mənim yaranıb 98-99-cu illərdən sonra. Azərbaycan rapinin isə 30 yaşı var da. Bu 30 il ərzində səncə Azərbaycan rapində nə çatışmır? Nə formalaşmayıb? Formalaşmayan məncə yaxşı platforma. Yaxşı platforma, ayaq qoyub qalxası platforma, ayaq qoyub özü göstərəsi platforma. Çünki fərqləndirəndə ətrafda və yaxud da inkişaf etmiş musiqi sənayələrini digər ölkələrin görür ki, onlarda həm gənclərin, həm orta yaşın, həm artıq
yeterince təcrübəli olan musiqiçilərin çıxış etməsi üçün uyğun platformalar var. Festivallar var, konsertlər var, yerlər var hətta bunun üçün. Verilişlər var, top onluqlar var, müxtəlif şeylər var da. Yəni sən musiqiçi olaraq daima harası söykənəcəyin bir yerin var da, bilirsən ki. Əgər müəyyən plat, necə deyərlər, iş təcrübən və tanınmışlığın varsa, sözsüz ki. Bizdə bu çatışmır. Bu formalaşmayıb. Təəssüf ki, amma müxtəlifliyi baxımından, çeşidliyi baxımından son 10 ilini. Bəli, sən dedin ki, 30 ili var, amma mən özüm həmişə danışanda rapi xəyali olaraq 10 illiklərə bölürəm. 90-cı ilin 10 illiyin, 2000-in ilk 10 illiyi və 2000-in növbəti ikinci 10 illiyi. Mənə elə gəlir ki, rapin, Azərbaycan rapinin yeni həyatı başladı 2005-2004-dən o tərəfəyə. Ona qədər olan 10 illik, 3 ildə, 4 ildə daxil, bu tamamı ayrı az rap idi. İndi mənlə 2005-dən, 2006-dan sonra doğulan uşaqlar razılaşmaya bilər. Ola deyə, ay, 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 bilirsiniz, siz your flow dismiss. Your flow dismiss əla şeydir, amma müəyyən şeylər var ki, onların əsası məhz o birinci 10 illiyi də qoyuldu. Sənə görə bəs qızıl dövr, qızıl dövr bünövrənin qoyulduğu dövr. Hələ gəlməyib, hələ gəlməyib. Hələ gəlməyib. Yox, yox, qızıl dövr olanda rap... Bizə bir ara oldu. Bir ara 2000-lərin əvvəlində rap pop musiqiyə döndü Azərbaycanda. O da oldu Bifin hesabına. Hansı ki ilk dəfə idi Azərbaycan sosiumunda, Azərbaycan cəmiyyətində musiqiçilərə görə dinləyicilər iki hissəyə ayrıldılar. Onda rap popüler janr oldu. Onda rap pop musiqiyə, pop musiqinin deyək ki səviyyəsinə qalxdı. Heç buna da qızıl dövr demək olmaz. Çünki qızıl dövr tək bu deyil axı. Qızıl dövr festivallar, ilbəyil, bax festivallar olur, konsertlər olur, böyük musiqiçilər gəlir. Heç olmasa bir ya iki alternativ kanal olur ki, orada alternativ musiqi səslənir, onlar içində rap olunuq olur. Budur, bax bu qatışıqdır, budur qızıl dövr məncə. Müəyyən dövrdə qalxdı pop musiqi səviyyəsinə dedin və orada nə baş verdi, biz nə itirdik, niyə deyandı? Elə bil ipin ucu qaçdı birdən, hə? İpin ucunun qaçmağın əsas səbəblərindən biri o vaxtki kütləvi informasiya vasitələri ilə rap kütlənin arasında düşən narazılıq idi. Məsələ ondan ibarət idi ki, adətən deyək ki, bu iki komandanı götürsə, Dəryanın komandası, Hüseyin Dəryan komandası dedikdə, onun komandası mən belə heç yox idi, amma o tək idi. Və ona qarşı idi Nağılbaz, Xose Dəyirbaq. Deyək ki, belə bir bif havası var idi də. Və bu kütlələrin arasında müəyyən, yəni onlara azarkeşlik edən kütlələrin arasında müəyyən fərqlər var idi, artıq var idi o fərqlər. İtirdiyimiz nə oldu? İtirdiyimiz o oldu ki, kütləvi informasiya vasitələrini rap arxa çevirdi. Treklərdə başlandı kütləvi informasiya vasitələri tənqid edilməyə. 1-2-3-4 tənqiddən sonra 1-2 trek də var idi. Hətta müxbirlər çaşır. Misal üçün, bir ara Xosənin treki idi, yaman şey elədi, sesküy yaratdı. Sonra məncə Souls treki idi, yaratdı sesküy. Orada verilişlər tənqid olundu, müəyyən kanallar, aparcılar tənqid olundu. O bağladı bir ara. Hətta Xosənin özünün də konflikti olmuşdu bir neçə jurnalistlə. Belə public şəkildə. Bəlkə, ola bilər, ola bilər, mətbuat konferanslarında olub, bəlkə ola bilər, onu deyə bilmərəm. Mən amma nəticə itibarilə rapin üzünə bağlandı qapılar. Buna əslində bu pis vərdişlər də səbəb oldu ki, bu cəmiyyət buna bir mənalı yanaşmır təbii ki. Cəmiyyətin yanaşması heç vaxt, həmişə etalon demək deyil. Bəzən cəmiyyət görmədən yanaşır, yəni ona görə də belə idi məsələ. Amma istər-istəməz bu çıxmalı idi üzrə. Məncə rapin, sadəcə Azərbaycan rapində bir dənə böyük çatışmazlığı var. Bizim rap birdən-birə böyük səhnəyə tullandı. Bizim rap underground həyatı görmədi. Bəlkə mən səhv eləyəcəm, söhbət 90-lardan gedir. Bəlkə səhv eləyəcəm. Amma bu mənim şəxsi müşahidəm nəticəsində çıxan bir şeydir. Çoxları təminatlı ailələrdən çıxmışlar. Kimin ki evində dairəvi tarelka girdikdə boşqab antenalar var, onlar xarici kanallara baxırdılar, oradan eşidirdilər nəsə yeni bir şey, onu təkrar etməyə başlayırdılar. Çünki 94, 95, 96-ya qədər Azərbaycanda bizim yerli bir-iki kanalımız var idi, çıxan. Qalan hamısı rus kanalları idi.
Misal üçün sonra Space Man yadıma geldi, bir ara MCM'i verirdi 97'ye kadar, saat 4'e kadar verdi ve sonradan keçirdi başka şey. Yani bu dövrlerde haricden gelen abu havanı hissetmek için sana o dairevi antena lazım idi, o boşqab antenası lazım idi. Ve müəyyən qədər sən o... lazım idi, hə? Hə, yəni müəyyən qədər indi o lazım deyil. İndi o lazım. Birincisi 94'dən 95'dən başlayan radiolarda açıldı. Bunun da xeyri oldu. Ama normalde radyolarda kenara koysak, mühit esas itibariyle təminatlı ailelerden çıkmış uşaqlar idi. Esas itibariyle. Ona göre rap underground hayatı görmedi. Rap birdenbire çıktı bomba sahneye, tiyatra çıktı, Nağılbaz'ın canlı şovsu vardı. Ona elə 90'ların başlangıcında mən bilən tiyatra çıxartdı o rapi. Rapte tiyatrda rap gedirdi. Hansı səhnə üçün, tamaşa üçün də rap gedirdi. Sonra, yəni bu momentlər var idi. Sonra mən balaca uşaq idim, yəni mənə eşitdiyim treklər var idi. TV ilə kütləvi informasiya vasitələri ilə əlaqəsini itirməyi elə bir underground-a qayıdış oldu bir vaxt. Amma tam olmadı da. Tam olmadı. Çünki gəldi məndə varam. 2004-2005 gəlir məndə varam. Məndə varam yenidən qapını açdı alternativ tərəfdə. Məndə varam açdı qapını, sonra məndə varam 3 illik həmin qapını saxladı, sonra o da bağlandı. Amma mənim başqa bir şey də yadımdadır ki, rapin bir ara yenə də qorxulu dövrü gəldi. Və mən təmiz deyəcəm, mənim eşitdiyim söz idi bu. Digər kanallarda da olmuşam, orada da eşitmişəm o sözü. Uran bizim üzümüz ancaq sənə açıqdır ya. Sən Allah, belə söyüş zat olmasın ya, belə təkir zat. Dedim, siz məni söyüşsən görmüşsünüz. Diyor. Yani freestyle zaten. Diyorum siz görmüşsünüz mü? Freestyle diyen nasıl kuş çıksın orada, nasıl eğri söz çıksın görmemişsiniz. Yani ki her şey rahat, her şey zor. Ben bilirim ne inirəm sizi. Ben öz işimi yaxşı bilirim. Ümumiyyətlə kişilər bu formatdan qaçır əslində. Yani ictimai bir... Bilər. İndiki cəmaati biraz adı gəlir. Çıxdı bədahətən dedi də indi. O vaxtı belə deyildi mənim əzizlərim. Qorxurdular, ehtiyatlıydılar. Rejissor 2 dəfə yaxınlaşırdı. Prodüser 1 dəfə yaxınlaşırdı ki, Uran bax da orada söz, bir söyüş çıxmasın, ya kobud söz ol. Dedim abi özümüzə gəldi. Yəni mən öz işimi nə etdim. Amma onları da anlayırdım, çünki onlar bu vaxta qədər belə şey görməmişlər. Nə TV-nə, nə radio görməmişlər. Mental çərçivələr var, senzura var. Ya bunlar bəli, müxtəlif şeydir. Tənqid var, yəni acı tənqid ola bilər. Alegorik tənqid ola bilər, oxşada bilərsən nəyəsə. Ondan sonra mən getdiyim hansısa verilişə, əgər mənə freestyle deməsəydilər, nə bilim, mən məhtər qalardım. Deyirlər ki, freestyle olacaq. İki track bir dəndə bəda etən. İki track bir dənə track bir dəndə bəda. Problem yoxdur. Vaxtımız aldı bir track bir dəndə bəda etən. Yəni artıq cəmaat bunu öz istəməyə başlayıb. Yəni verilişlər artıq etibar edirlər. Okey, bəli, bunda da ola bilər, mümkündür və söyüş yoxdur. Uşaqlar tərbiyəlidirlər. Ümumiyyətlə söyüş haqqında fikirlər dəyişəcək. Bəs niyə əksər rapperlər, yəni hamısını nəzərdə tutmuram. Əksər rapperlər 30-u aşan kimi rapdən çəkilirlər. Bu yaşdır. Bu yaşdır, bu dövrdür, bu həyatdır. Ya bu bitəcək? Hər şey nə vaxtsa bitir. Hər şey nə vaxtsa bitir. Rap də bitir nə vaxtsa. Rapə qarşı etiraz da bitir. Coşqun bitir. Sənin içində olan coşqu var, enerji var. O müəyyən vaxta qədər gedir, dəliqanlı kimi gedir. Yəni at kimi çapır durmadan. Amma müəyyən vaxt gəlir, sən artıq o enerjini başqa şeyə xərcləyirsən. Başqa şeyə xərc edirsən. Başqa şeyə istifadə edirsən, işlədirsən. Əvvəlki coşu qalmır və bu təbii bir şeydir. Burada belə qeyri-adi şeydir. Və bir söz, şəxsən özündə əvvəlki mənim, coşku qalıb. Mənim özümdə əvvəlki coşku azdır. Əvvəlki Sınav coşku. Səbəb nə ola bilər ki? Həm mühitim dəyişib, ətrafım əvvəlki deyil. Əvvəl dostlarla tez-tez rap haqqında müəyyən məlumat bölüşmək edirdi, görüşürdü hardasa, məktəb həyətində, falanda, Montində hardasa. Əslində belə başa düşdüm ki, Uran Bakıda yaşasaydı, bəlkə də bu coşku daha çox qalardı onun içində, yox? Təbii olaraq onun da təsiri var. 100%, 100%. Mən Bakıya gələn kimi, bax açıq deyim də, indi ildə bir dəfə gəlirəm, düz 2 il bundan qabaq olmuşam son dəfə. Amma mən Bakıya gələn kimi, indi birinci-ikinci həftə heç, birinci-ikinci həftədən sonra başlayır mənim beynimdə mövzular var belə qaynamağa. Hansı ki burada qaynamır olar, hansı ki burada olar olmur. Bunlar biraz məsafə söhbəti var da. Ona görə burada yazdıqlarım, orada yazdıqlarım oxşamır. Fabrik deyil ki, eyni şeyi bıraxsın da. Başa düşürüz, yəni beyin elə belə də olmalıdır məncə. Oxşamamalıdır bir-birinə. Və yerdən yerə, yaşdan yaşa nəsə dəyişilməlidir. Dəyişməsə, stabil qalsa, bu anormaldir insan təbiəti üçün. Demək ki, inkişaf yoxdur da orada. Demək ki, sən səhv eləmirsən, demək ki, sən cəhd eləmirsən. Sənin bütün rəqəmsal platformalarda profillərin var. Bu platformalarda satışlardan istədiyin nəticəni ala bilirsən, yoxsa yaradıcılığına
başka bir işle dəstək olmalı olursan? Rəpə başladığım gündən mən yaradıcılığa həmişə başqa işlə dəstək olmuşam. Məncə deyərdim ki, bu mənim belə taleyimin əvvəlcədən yazılmış kodudur. Yəni, əgər mənim taleyimi, rap yaradıcılığımın bir genetik kodu olsa, onun belə balaca qolu olacaq, yazacaq. Bu adam rapdən pul qazanan deyil. O yüzden nə əvvəldən, nə indidə görmədiyim kimi rapdə belə gəlir yer. Bilirəm, qazanmaq olar, eləmək olar, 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 olar. Hamısında olar. Amma təkrar edirəm də, nəsə var ki, onu özümə rəva bilirəm, nəsə var ki, onu özümə rəva bilmirəm. O dövrlər. İndi də ki uzaqdayım. Əslində mənə elə gəlir ki, indiki Uran Bakıda yaşasaydı tam da qazana bilərdi rapindən. Təəssüf olsun ki, mən elə düşünmürəm. Çünki son bir ilimi də mən Bakıda işləyərək keçirdim. Reklam sayəsində işləyirdim. Mətənənə tez-tez də görüşürdüm. Mətənə soruşa bilərsiniz. Amma yaradıcı şeyim onda çox, nə bilim. Yəni yaradıcı gəlir olur deyə. Hətta belə bir sir açım. Bir dəfə mən dedim okey, dedim problem yoxdur. Show proqramlar var restoranlarda. Birində mən çıxışlayaram, cəhd edirəm. Həmin restoranda da demeyeceğim adı hansıdır, amma belə mərkəzi böyük restoranlardan biriydi. İstirahat mərkəzi idi. Orada da mənim köhnə zabit yoldaşım menecer işləyirdi. Yəni sadəcə də belə təsadüf içində. Buran bəlkə də gəlib çıxışlayarsan proqramın içində. Dedim bir sənə var. Mən əslində bu vaxta qədər yox demişəm. İndi bir dənə cəhd edəcəm. Söhbət 2008-in söhbətidir. Dedim problem yoxdur, biz cəhd edərəm. Bir dənə track götürdüm. 2 dənə minus bit oldu. Track-ə çatmadım. Artıq freestyle gedənin, yəni freestyle track-lər getdi də 2 dənə bitin aldı. Biri in the club idi, biri də nə var, nə idisə. O vaxtda in the club part deyirdi. İnanın mənim çıxışım ikinci bitdə məncə məni saxladılar. Niyə? İstəmədilər. Voilà. Belə. Beləcə. Və beləcə mən dedim ki, büsüz nə var? Otur yazı yaz. Yazılmağı elə və pulu başqa şeydən qazan. Yəqin ki, bu sənlik deyil. Amma Uran bəlkə də strukturlaşsaydı qazanc olardı. Kim bilir? Yox. Strukturlaşmaq dedikdə rapperin qazancı üçün ona strukturlaşmaq lazım deyil. Ona normal bir label-la müqavilə imzalayıb. Niyə lazım deyilir? Yox, strukturlaşmaq nəyə lazımdır ki? Nə komanda, hansı komanda? Əgər yani, sən label varsa... Yəni, tək əldən səs çıxmır da, yox. Bu komanda işidir. Yox, o da... Mən ona razı deyiləm. Mən ona... Strukturlaşma sadəcə mən anlayamaq istəyirəm. Siz strukturlaşma nə mənada deyirsiniz? Yəni, içəridə iyerarkiyalara bölüb... İri label'ların yaranmasıdır. Yəni pul gətirən label'ların da sırf sadəcə kimsə studiya açdı deyil. O strukturlaşma deyil. O biznesdir. O da bayaqları dediyim şeydir, platformalardır. Biznes elə strukturdur da biznes pul gətirən bir vasitədir, yox? Biznes ona qalsa şeyin də içində, səs yazma aparatının içində struktur var. Yəni ona qalsa struktur sözünün özü hər şey. Tamam, tamam, müxtəlif. Yəni hə hüceyrələr də bir strukturdan əmələ gətirib bitki. Yox, struktura qalsa çoxdur. Mən deyirəm ki, faktiki olaraq Azərbaycan rapi üçün lazım olan bir şey varsa, onlardan biri platformadır. Hal-hazırda da lazımdır. Hmm. Amma pul qazanmaq üçün lazımdır. Strukturlaşdırmaq yox, rapdə sadəcə 3-4 dənə label olsun və sağlam bazar. Sağlam bazar üçün isə alternativ kanallar olmalıdır. TV və radio kanalları. Məlum olduğum qədər yoxdur. Deməli, siz nədən danışırsınız? Hansı Azərbaycanın top 10-luğu var ki, o top 10-luğa baxıb deyirsən ki, əgər Fidan bu top 10-luğa düşübsə, partladıb deməli. Var bizdə belə top 10-luq? Yox, yoxdur. Amma televiziya baxımından bizim kanal çalışır deyilərsə eləsin. Doğrudan. Düzgün başa düşün. Sizin ən az kanalla... bizim səndən oturub burada danışmağımız. Əlbəttə, yox, amma bir kanalla bu olan iş deyil axı. Təbii ki. Bir kanal, bir kanal 10 milyonluq Azərbaycan üçün həddindən artıq azdır. Gözəl işliyi, amma mənim qiymətimi soruşursa, mən sizə deyəcəm, bir kanal 10 milyonluq Azərbaycan üçün çox azdır. İndi onun 2 milyonu, 3 milyonu rəpə qulaq asan nəsildir və ümumiyyətlə gənc alternativ xətt axtaran və yaxud da urban culture ilə maraqlanan, urbanizasiyaya doğru can atan bir nəsildir. Okey, bu 2-3 milyona nə dərəcədə bir veriliş, bir saatlıq verə bilər. Amma siz fikirləşin ki, kanal yaradırsan, adını qoysan Ağac TV, misal üçün deyirəm də, Ağac TV, ya Stəkan TV, ya Telefon TV. Və bütün günü orada gedirib mən sizə dediyim tip şeylər. Rage Against the Machine göstərdir orada alternativ musiqi göstərir, orada metalik göstərir, orada filan göstərir. Yəni, mühitimiz üçün yad olan şeyləri tapırıq orada. Mən arzu edirəm ki, bizdə bax bu cür
Kanal olsun. 4 tane, 5 tane olsun. 7-8 veriliş olsun. Her kanalda 2 veriliş, 3 veriliş olsun. Ne onda olacaksın. Varım ki biz onda, neyse başlamış olacağız. Onda olacaksın. Ama tekrar ederim de senin çektiğin eziyetti. Ya komandamızın çektiği eziyetti. Kanalın çektiği eziyeti yere vurmak istemiyorum. Ben imumi görüntüde kıymet veririm ki siz var olmağınız gözeldi, süperdi. Ama azsız. Artık bu azı obrislere deyirəm. Yani azdılar. Siz de lave olun. Siz deyin. Böyle. Biz şimdi bacardığımız kadar kütləni yetiştirmeliydi. Yani bu bizim elimizdedir. Tabii. Müəyyən kütlə var ki, onlar sizinle yetişir, sizinle qulaq asarsa. Böyüklər. Eyni şeyi biz de eləməyə çalışmışıq. Reptime verilişi olub. Biz radioda gedirdik ama FM dalgadaydık bir il. Bax, sizin etdiyiniz işin xeyri var. Ama bir yok da 2, 3, 4, 5, 1 olsa. Aslında ben sana bir şirin bir moment deyim. Ben de sana baxa büyümüşüm. Ve şimdi bu işi necəsə devam elətdirir. Ve mənim için senden atırım böyle karşı karşıya danışmak çok büyük. Hoşdur. Uran Mr. İb ləqəbini niye Uranla əvəzlədi? Çünkü grup dağıldı. Mən adı itməyi istemedim. Grupa da adı mən fikirləşmişdim. Mənim ideyam idi. Uran grupu olsun. Ad çok hoşuma gəldi. Mən də adı itirmək istəmirəm. Niyə görə? Çünki o ad altında artıq bir dənə belə deyək 30 nəfərlik konsert vermişdik. Məktəbin bir ailə məktəbi deyildim də, onda məhər məktəb bir çıxışımız olmuşdu və 2-3 partidə belə Uran qrupu kimi çıxışlamışdık. Həm də mən freestyle-a çıxmışdım. İlk dəfə freestyle etməyə çıxmışdım Uran qrupunun altında. Mən dedim, öz-özümə fikirləşirdim ki, onda ay yoxu bu adı axır az da olsa biraz underground tanıyır da. Mən də hərbi məktəbdə olan adam altı bazar çıxıram acaba. Mənim vaxtım yoxdur. Yenidən hər şey başlamağa, müəyyən xətlər, müəyyən tanışlıqlar var, elə ondan gedirəm. Dedim yox, yox. Mr. İb getsin. Hələ Uran qrupu, qrupun adını götürəm özümə. Olacam bundan sonra Uran. Belə də oldu. İkinci sualım da odur ki, bilirəm ki biraz xaşlamırsan bu mövzunu. Məndə varam proyekt mövzusuna qayıtsaq. Uran özünü Məndə varamın qalibi kimi hiss eləyir, yoxsa ikincisi kimi? Məğlub olmuş tərəf kimi. Necə xatırlayırsan bu proyekti? Proyekti xatırlayıram müsbət, acaba pozitiv xatirələrim var onunla bağlı. Var bir iki xırda mənfilər, amma belə ümumidə müsbətdir. Finalınla bağlı məndə varam birdən söhbət gedir də. Ona bağlı belə sual verəndə biraz belə uzun cavab verəm. Deyirəm, bəzi boks döyüşləri var ki, məğlub olan döyülən döyüşçü daha çox pul qazanır, nəinki döyən döyüşçü. Nəticə etibarilə elə oldu ki, söhbət Şahinlə ortaq razılaşmaya gələ bilmədilər. Klip zad məsələsində bilmirəm, orada nə aralarında söhbət olmuşdu. Rejissor və prodüsor məndə var amın. Və nəticə etibarilə Hörmətli Urana klip çəkildi. Yəni çəkilməli idi, ona çəkildi Hörmətli Urana. Belə. Mən əksinə deyirəm ki, hətta bəlkə də hansı tərəfdən o ikinci yerin xeyri oldu. Xeyri oldu. Buna indi belə yanaşırsan, amma yəqin ki, vaxtında bu sənə çox təsir eləmişdi, hə? Təsiri oldu ya. Təsiri, amma biz nə vaxt ən çox təsiri var idi, ən belə pis təsiri var idi, belə əsəbimə işləmişdi. O finalın günündə, final günündə bizim dəyişmə vaxtı ora yığılan cəmaatın 90%-ı Şahinə azarkeşli gəlirdilər. Şahin zirvə hər həftə, birinci yeri qoydu cəddə, amma çıxardır hep başdan ayağa bozbaş kütlə. Kütləsi daha çox idi. Kütləsi orada daha çox idi. Mən dostumla gəlmişdim, öz kursant dostumla gəlmişdim, ora tək idim. İkimiz idi, ikimiz üçün, iki ya üç nəfər vardı belə tanıdığım. Amma qalan mən istəyirdim ki ona tərəfdir. İndi onun pulunun hesabını onun tərəfi idilər, məhlu uşaqlar da onun tərəfi idi, nə idi o idi. Bax, o həmin anda məni qızıqlandıran o idi. Sonra da heç vecmə olmadı mənim. Hə, hətta müsahibələrindən birində demişdin ki, mən o qarşı durmaya girib təzdən baxa bilmirəm, yəni pis təsir edir. Yox, indiyə qədər. İndiyə qədər mən ona baxa bilmirəm. İndiyə qədər yandı, dostlarım da onu açanda mən deyirəm, bağlayın, əsəbimə təsir edir. Səncə bu tipli verilişlərdə necə bir mexanizm yaratmaq lazımdır ki, Uranlar Şahin zirvələrə, pasterlər Tibulara, SMS və səhv münsif seçimi nəticəsində uduzmasın. Yəni, elə olsun ki, bu mexanizm özü sonra öz səhvini düzəltsin. Gör də, yox. Mənə hər iki vəziyyətdə. Mənə görə bununla bağlı birinci növbədə çox fikirləşmədən ilk addım bu olmalıdır ki, xaricdə olan bu tip layihələrin təcrübəsinə əsaslanaq. Bu birinci olmalıdır. İndi mən xaricdə olan layihələrin hər hansı birisinə əsaslanıb cavab verə bilmərəm, çünki heç baxmamışam.
onların şərtlərindən falan. Bilirəm Rusiyada var belə layihələr, dəyişmə formatında rapperlərin falan əvvəllərdə olub. Hətta Putin gəlmişdi bir dəfə onların yarışmasına. Putin mən özləri dəvət etmişlər, nə idisə. Amerika'da görmüşəm belə şeyler, Amerika TV kanallarında. Mənə görə SMS ilə bunu qiymətləndirmək olmaz. Bu 100% deyil, nağddır. Yəni burada artıq mübahisəyə ehtiyac yoxdur ya. SMS bu söhbətə girməməlidir. Bəs Bu münsif? söhbətdə münsif olmalıdır, amma münsiflər seçmə münsiflər olmalıdır. Yəni sən sadəcə bu qaqaşı ictimai abahavada, ictimai deyək ki, mühitdə tanıyırlar deyə onu münsif qoyum olmamalıdır. Misal üçün İbrahimov bomba aparıcıdır, bunu münsif qoyum olmamalıdır. Onun buna aidiyyəti yoxdur. Bayaqları danışdığımız biz söhbət deyə aidiyyatı olan adam münsif olarsa işin içinde, onda ha, bu mənim dostumdur, bu yaxşı bacarı gəlsin münsif və yaxud da gəl SMS-lə eləyək görək kim çox qalır. Onda siz deyən şeylərdən, səhvlərdən qaçmaq olmayacaq. Ona Böyük görə problemlər yaradacaq bu. Ya bəlkə də tarixi ama səhvlər. ama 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 bununla da belə bir şey yadda saxlayın. Heç vaxt ideal olub, ideal bir layihə eləyib hamının alqışını kazanan değilsiniz. Bu mümkün değil. Təbii Bu ki. mümkün değil. Yani o yüzden ancak öz təcrübəvə əsaslanıb, öz vicdanının qabağında təmiz olduğu, yani özü ve artık necə deyirlər, əmin olub ki, babam vicdanımın qabağını təmizə, mən bunu bu formada eləyəcəm və bu formada əsl qalibi müəyyən edə bilərik. Elə edə bilərsən. Başqa cür mənim təklif, mənə qalarsa dediyim kimi sadəcə ixtisaslaşmış və həmin işlə məşğul olan adamı münsif seçmək lazımdır. Əgər biz reklam danışırıq. Haterlar çoxdur da, haterlar çoxdur. Hətta keyfiyyətli işə belə hater tapılır. Mütləq bunu hate eləyən tapılır. Deməli, növbəti proyektdə sənin qatıldığın proyektlərdən biri haqqında danışacağam. Açığı, sənin bu layihəyə qatıldığını biləndə mən bunu şəxsən çox elə də yaxşı qarşılamamışdım. Çünki yəni Maşın istəmədim. şovdan söhbət gedir yəqin ki. Sən bu proyekt haqqında nə düşünürsən? Sənin üçün necə Verilişim keçdi? münasibətim nə bilim oğlum. Verilişdir, qəşəng verilişdir əslində. Yetərincə reytingi var, reytingli verilişdir. Məni təəccübləndirən və yaxşı mənada belə deyək də müsbət enerji verən oldu. Açığı Murad Dadaşovun aparıcılığı. Mən onu backstage'də, yəni səhnə arxası aparıcılığında gördüm, səhnədə aparıcılığında gördüm. Bu adam doğrudan da çox böyük layihələr eləyir, o başqa. Yəni Amma o mən sırf baxımdan səni o kontekstdə görmürəm. Yəni onu nəzərdə tuturam. Yəni şov kimi çox möhtəşəm şovdur, doğrudan. Amma səni o qalmaqallar, o intriqalar, o kontekstdə Uran kimi bir, nə bilim. Maşallah elə böyük intriqa mənim orada olmadı. Çıxartma. Çıxartma. Hədəf Aydan xanımdır. İnternetdə əməlli başlı belə dalga getdi ki, Uran biz sənin üstünə xət çəkirik. Mən də dedim, qaqaş bugünə qədər nə kimsə mənim üçün üstümdən xət çəkib, nə altımdan xət çəkib. Üstümdən də çəkən özüm olmuşam, altımdan da çəkən özüm olmuşam. Ona görə sizin o müddətiniz bir dalga da gəlir, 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 gəlir və qurtarır. Mən isə davam edirəm. Voilà. Həm də sənin reputasiyan üçün, ora çıxmaq imicin üçün biraz risk idi də, yox. Hər an nəsə baş verə bilərdi ki. Ola bilərdi. O var idi, o var idi. Onu gözləyirdim. Alt Bak, üst ben seninle razıyam. Ha. Bak, bu mesele var idi ki, her an Mən nesi baş... şəxsən çox çəkinirdim bu şeydən ki, yox da, yani sən yox da oranda, sən getmə də oraya. Bu baş versəydi, Mən heç elə xoş gəlir olmaz. ki, təkrar edirəm də, belə edərək, bax bu formada yanaşaraq ki, bak bura getmə, ora getmə, ora olmaz, bura olmaz. Rapin kütləviləşməsinin qarşısını alırıq. Əksinə, elə kolluğun içinde ağacı göstermeye daha rahat olar. Nəinki meşenin içinde ağacı göstermeye. Yani elə mühit, elə yerler var ki, orada rapin seslenmesi vacibdir. Xəzər TV'de Bilmiyorum, kanalın adını çektim. Verersiz vermez sözü bilersiz. 2010, 2000, 2012 ilde ben verilişe davet edildiler. Ben de həmin vaxtı Fransa'da 3 ay kalıp kayıtmıştım. Ben çıktım verilişe. Əynimde şortik. Ne bileyim, bənövşəyi rəngdə köynək. Başımda kepka. Onda sakkalım da böyle. Top sakkalım var idi. Adidas ayakkabılar. Ne bileyim, böyle. Gettim çıktım ne? Üç nəfər meyxana deyən, bir dənə də aşıq.
Demek yığılıb bura beş nəfər şair. Söz sənətindən söhbət açır dair. Buna ait fikirlərim var mənim. İçərimdə inkarım var mənim. Ardı il mənə bu demək bədahətən. Bədahətən deyə bilməz hər yoldan ötən. Kənardan baxan adam nə deyəcək? Eyni məntiqlə yanaşıram. Amma sənin yerin də ora çıxmışsan. Hüseyin az. Deyil axı, oralıq deyil axı. Bu aşıq zat, bu hamı nə deyə bu? Okey, deyə bilərlər, problem yoxdur. Və verilişin bir anında təbii olaraq dedilər ki, bədahətən filan feşman. Hə, dedim zor. Gəl eləyək bədahətən. Meyxana deyənlər eləsin bədahətən. Aşıq deyəsin, indi rapper deyəcək bədahətən. Qaldılar ki, bəs ritm nə olsun? Dedim ki, qoyun ora yallını. Çünki onların məlumatı yoxdur sintezator qabağında oturan ki, yallı hip-hop ritminə həddən artıq yaxındır. Başa düşürsüz, elə şeylər var ki, onları açıqlamaq üçün o bağlı qapalı gözlərə ora çıxmaq lazımdır. Az rapdə tərz dəyişdirən bir neçə MC var. Yəni bu tək bir nəfərdən söhbət getmir və kütlə bunu çox sərt qarşılayır. Səncə okay. Bu nəyinə bağlıdır? Görünür, ya dəyişənlər pis dəyişirlər stillərin, ya kütlə olaraq qulaq asan bu dəyişikliyə hazır deyil. Ona görə yox ki, onlar pis dəyişirlər. Ona görə ki, sadəcə hazır deyirlər. Okey də, bu kütləsini itirməkdir də, yox? Miri Yusifin kontekstində biraz çətindir demək. Ki o kütlə itirdi, yoxsa kütlə qazandı. Məncə o kütlə qazandı, nə kütlə itirdi. O sadəcə kütləsindən imtina elədi və keçdi başqa kütləyə də, bu qədər sadəcə. Və mən sizə əminləyə bilərəm ki, o başqa kütlənin içində bir 50-60% vaxtı ki, ona qulaq asanlar idi. Onlar rahat dəyişdilər. O da var. Onun adını elə adamlardan eşitməyə başladım ki, onları dəyirmanı tanımırdılar. Amma ümumi siz keyfiyyətindən danışırsınızsa MC-nin rapperin deyək ki, dəyişəndə o hiss oluna bilər. Misal üçün, bunu Elmir etsəydi, dəyirmandan eyni zamanda. Bu mənə bir, mən bunu biraz başqa cür qəbul edərdim. Mənim üçün dəyirmanın stilistikası Elmirdir. Sətir quruluşu, qafiyyə quruluşu bu dəyirmanın stilidir. Ən gözəl eləyən o idi orada. Mən bildiyim qədər. Və indi də yeganə onların arasında son rap eləyənlərdən biri oldu. Başa düşürsüz. Əgər Elmir dəyişdirib başlasaydı oxumağa mürəkkəb ki, onda mən belə baxarım. Mən nəsə düşmürəm, belə nəsə düşmürəm qardaş. Bu bəlkə dəyişirsə. Məsələn, Qurd da eyni şey elədi. Qurdun elədiyi əvvəllər Bone Style rap var idi. Bunu yeni nəsil çətin ki tanıyır. O Bone Thugs Harmony qrupunu çətin tanıyır. East Coast rapperləridir, səhv etmirəmsə. Onların tələffüzü dəri tələffüzü idi. Yəni bu R&B-nin oxuma tərzindən demənin qatışığı idi. Gözəl intonasiya gedişlərini. Eyni şey Qurd eləyirdi. Və bu vaxta qədər onun kimi eləyən bizdə yoxdur. Bu vaxta qədər onun kimi eləyən yoxdur. Qurdun elədiyini nə adlandıraq? Bu regressdir də yəni. Regress deməzdim, regress deməzdim. Mən sizin yadınıza bir şey salım. Əgər musiqi tarixin, buna görə musiqi tarixinə qayda. Belə biraz haşiyə çıxım da. 60-cı illərdə yaranan rock musiqisi puxtələşməyə, formalaşmağa başlayanda 70-ci illərdə pik nöqtəsinə gəlib çatır. 70-dən o tərəfə sosial problemlərdən o vaxt Vietnam müharibəsi falan da gedən vaxtlardır. Sosial problemlərdən savayı ya sosial problemlərdən oxuyan rock musiqiçilər də var, belə ora-bura. Bütün bunların arasında da bir dənə glam rock deyilən bir axın başlayır. Glam rock, glamour rock deməkdir. Glam rockun əsas elementi artistlərin çox bəzək düzəyli olması, bəzən sən heç fərq eləyə bilmirdin ki, qızdır bu ya oğlandır. Yəni vidindən. Bu sadəcə obraz idi də. Belə hermafrodit obrazı yaradırdılar. Deyək ki, David Bowie özü buna rahat misallardan biri idi. Məsələ nədədir? Rapdə demək olar ki, eyni gedişat gedir. Rap underground abı havasını o təhlükəli oğlan, başa düşdüyüz biraz bandit üzü, biraz belə kobud abı havası getdikcə glamurlaşır. Glamurlaşanda yaranır o janrlar və o səslənmələr hansı ki pul gətirir, hansı ki kütlə yığır. Təbii olaraq kütlə həmişə yaxşı şeyə qaçmır, həmişə belə deyil, bəzən pis şeyə qaçır. Amma bu göstərici deyil də. Faktiki olaraq adamın etdiyi kütlə yığır. Az rapin də, deyək ki, Qurdun elədiyi də, əslində indi bu saat burada tendensiya var, afrotrap deyirlər ona. Afrotrap. Bilənlər bilir ki, afrotrap demək olar ki, 6-8 ritmini oxşayandır. Əgər 6-8 ritmini getirib ora qoysaq, Qurdun etdiyi afrotrapdır.
Təəssüf mənim indi bu saat söyləyəcəklə, deyəcəklə, yo, Uran, sən çox dərinə gedirsən, məhlə uşağın da ona görə deyilsin. Məhlə uşaq söhbəti deyil. Burada ritm söhbəti var, ölçü söhbəti var. O ölçü ona uyğun gəlir. O yüzden nə ona regres, nə progres onun özündən sorsuz daha yaxşı. Mənə görə mən bir MC, yaxşı bir MC'nin getdiyini gördüm qutardı. Bəlkə yani, də problem onun mətinlərindədir, o da ola bilər. Mətinlərin konteksti çox... Sadə, adi, yəni belə deyil. Aşırı sadə. Çünki o musiqi onu istəyir. Orada rəqsləyənlər onu istəyirlər. O da onları istədiyini verir. Qurd bunu etməzdən qabaq, mən sizə bir söz deyim, mənə görüşdü. Dedi, mən istəyirəm belə bir şey eləyim. Tərcimi dəyişmək istəyirəm də, qardaşım. Mən bu rap zat mənə gedmirdi. Dedim, istəyirsən sən bu. Deyirsən, necə baxsın? Dedim, mənim baxmağım sənə niyə vacibdir axı? Sən bunu istəyirsən eləməyə. Dedi, istəyirəm eləməyə. Deyirəm, sən əminsən ki, bunu eləyib, bu sənin xəttin. Deyir, əminəm. Dedim, okey elə. Qutardı. Yəni, seçim sənindir. Sən bilirsən ki, bunu edəndən sonra müəyyən kütlə var ki, sənin rapper tanıyırdı. Deyəcək, aa, bu nə bilim, satdı sədə. Güya bilmirdi onu, bilirdi, xəbəri var. Amma onun seçimi də etdi onu. Pis, yaxşı olduğunu demirəm. Pis, yaxşı olduğunu dinləyici deyə bilər, özü deyə bilər. Özü hansı abahavadadır, özü hansı əhvar-ruhiyyədədir, indi bunu eləyə-eləyə. Ona rapper kimi çıxmaq sərf edirdi, yoxsa bu formada çıxıb toyda filan da çıxış eləmək. O, onu özü bilər. Mənim kənardan baxdığım dediyim kimi, Bond style-da Azərbaycanda bir dənə rapper vardı, deyirdi. O səhnədən getdi, qutardı. Mənim üçün bu oldu. Sənin yaradıcılığına qayıdaq. Hazırda bilirəm ki, albom üzərində işləyirsən. Albom qutarıb, albom bitib. Hətta. Albomu qutarıb və albomun single-ları çıxır. Mən birdən-birə çox single elədim açığı bu albomda, gözləmirdim onu. Amma o da musiqi tendensiyasının dəyişməsinə əlaqədərdir. İndi albom dəbdə deyil, indi single-lar dəbdədir. İndi albom edim, ora iki dənə single atım deyil də. İndi əgər imkanım varsa, bütün albomu single elə. Ona görə indi single-ları bıraxıram və son çıxan Ölü Sevgi oldu. Noyabr ayının 22-sində bıraxdım. Onun ardınca, bax, bir neçə həftə ərzində indi yenisi çıxacaq və mən indi yoxlayacağım. Görün, bu track çıxanda... Əgər bu trekin deyək ki, feedbacki, yəni cəmaatdan gələn və dinləyicilərdən gələn və ümumi gələn deyək ki, dalğa, əks dalğa hansı ki, deyib qayıdacaq. Yaxşı olarsa bu o deməkdir ki, 2013 hələ itirməyib özünü. Bundadır. Bu əslində biraz pisdir, biraz da yaxşıdır, amma istənilən aldı, nəticə bu olacaq. O yüzden görək. Amma dediyim kimi də mən kommersiya məqsədi qazanmaq istəyənəm. Məlum məsələ, buna yalan deməyim mən. Amma o məqsədlə nəyisə dəyişib etmişəm. Bu albomda elə şey olmayıb. Çünki bundan əvvəlki albomlarda elə şey olmayıb. Just Belə. For art, hə? Just for art, yaradıcılıq. Just for my soul. Just for my soul. Yəni bu ancaq ruh üçün edilən bir şeydir. Yaradıcılıq da ki, əvvəlki prinsipallığım qalmayıb. İndi təcrübələrə daha çox açığam. Əvvəllər təcrübəyə açıq deyildim. İndi belə daha çox təcrübəyə açığam. Yəni, yeni bir şey etmək istəyirəm. Etmədiyimi etmək istəyirəm. Bu qorxulu gəlir. Çünki dəyişsəm, ümumiyyətlə rədd oluna bilərəm dinləyici qulağından. Bu da ola bilər. Elə bundan danışırdıq. Amma, valla, əgər belə deyib dayansam, onda Moskvada tikilməzdi heç vaxt. Bakıda tikilməzdi heç vaxt. Rock'n'roll da olmazdı heç vaxt. Nə bilim. Yadıma gəlir 2009-cu ildə bu İçimdə Ağrım track-i var məndə. Mən onu istədim Azərin nə edim. Prodüsorla tanış oldum. Cavid adı. Və biz görüşdük. İki dəfə görüşdük haradasa. Bir dəfə belə ümumi görüş oldu. İkinci dəfə də artıq materialı vermişdim. Görüşdük. Dedi ki, Uran, yəni adam da belə yaşlarda idi. Yəni 40-50 yaşında olardı. Dedi ki, Uran, yəni Azərin klassik müğənni, opera müğənnisi, onun nə dərəcədə sən rap, hip-hop, bu biraz şeydir axı, yəni bu nə dərəcədə şey gəlir. Dedim, mən də adamı tanıyıram, bilirəm onun kafasında nə var, dedim, okey, Led Zeppelin'in həvəskarısız da, deyir, bəli əvvəldə, deyirəm, Aerosmith zat falan, deyir, bəli tanıyıram. Deyirəm, sizcə Aerosmith Walk This Way track-in etməsəydi Run DMC qrupuna 1985-ci ildə. Nə vaxt ki, qaralar ağlara punk deyirlər, ağlar da qaralara nə deyirlər, niqa deyirlər. Yəni, o dövrdə iki dənə fərqli qütüblərdə olan qrup, Aerosmith hara, Run DMC hara, onları duet etməsəydi, biz indi alternativi anlaya bilərdik, indi anladığımız kimi. Yox,
Çox şeylər var ki, dinləyicini nəzərə almadan etmək lazımdır. Bunu istəyir, o istəmir, al. Etməsən, onda bilməyəcəksən bunun davamı nə idi. Ən yaxşısı et, bil, gör, sonra da qutar. Məsələ bunda. Sən duet ortaqlarının arasında doğrudan böyük bir kontrast var. Misal, Ramil Nabran, Promete, Diana Hacıyeva, Azərin, Elnara Xəlilova, sonra bəlkə də kimlərsə, okey, unutmuşam. Çox böyük kontrast var və mənə şəxsən maraqlıdır. Uranın fit ortağı olmaq üçün bəlli bir meyar var ki, bu meyara cavab versən, hə, okey, ola bilər. Mən bəlkə də fit eləyə bilərik. Bəlli meyar. Valla yoxdur elə bəlli meyar, açıq desəm. Bax, fikirləşirəm bu saat ki, belə meyar varmı ki ona? O sadəcə situativ olur, situativ olaraq düşür orta, istəyirəm. Hə. Elnarə Xəlilovla etdiyimiz duetdə orada əslində belə əvvəldən ümumi bir iki dəfə söhbətimiz olmuşdu bu mövzuda, çünki görüşmüşdük. Amma o trekdə Elnarənin olmasını həm də tək məndən çox səhv edəmişsə Turqutun beynində gəldi ki, burada Elnarə oxusa qəşəng olardı. Demə, okey. Əvvəl çünki nəqarəti mən oxumaq istəyirəm, özüm bilirəm. Mən nəqarətləri məndən asılı olsam sözümü oxuyaram. sadəcə sesim yoxdur, oxuyuram özüm üçün. Anlayıram ki, arada bir dəyişmək lazımdır. Qutardım. Azərində onu konkret mən özüm istədim. Dedim, ayda, mən bu qadını, çünki nəqarət ana obrazıdır, bunu ana oxumalıdır. Mən bunu istəyirəm ki, bu orada oxumalıdır, ona görə oldu. Yəni, belə. Amma məsələn, birinci duetimiz toxunulmaz status. Yadıma gəlir, studiyadaydım, göstərdim, bitti, dedim, Allah bomba bitti, əla bitti. Sonra getdim, düz biraz... Mən buna yazaram dedin və... Dedim, mən buna yazaram, mən bunu istəyirəm. Çünki ruhu var, bitin rəngi var, bit sənə elə bir ki, şey verir də, elə bir ki, mövzunu əvvəlcədən sənə verir. Sənə lazım sadəcə axına düş, get, qutardı. Okay. Mən bildiyim qədəriylə Fransada bu karantin məsələsi mayın 11-nə kimi uzadıldı. Kütləvi tədbirlər ümumiyyətlə iyula kimi təxirə salınıb hamısı. Bəli. Bu dövr... Sənə necəsə mane olur, yaradıcılığında mı deyim, həyatında mı? Həyatımızda mane olur hamımız, okey. Həyatda olsa da belə, amma yaradıcılıqda əksinə təkan oldu. Mən uzun müddət məşq eləmirdim köhnə trekləri, onları məşq eləməyə başladım. Sonra onun həvəsinə düşüb canlı yayımlara başladım. Məsəl üçün, uzun müddət eləmək istəyirdim onları, silsilə canlı yayımlar olsun. Artıq hər gün, Bakı vaxtı saat 11-dən itibarən YouTube kanalımda canlı yayımdayım. Mən əksinə deyərdim, mənim üçün bir belə təkan deməzdim, amma köhnəyə qayıdıb hər şeyi yenidən düşünüb başlamaq üçün və ya davam etmək üçün bir şans oldu və yaxud da bir situasiya yarandı. Amma həyatda, həyatda əlbəttə ki, karantin, çünki öyrəşmədiyimiz ritmə keçməliyik, öyrəşmədiyimiz şəraitdə yaşamalıyıq, biraz mane olur. Yəni, vaxt keçəndən sonra mane olur artıq. Məndə bir aydır biz karantindəyik. İndi növbəti bir ayda olmalıyıq. Fikirləşəndə biraz şey eləyir. Günlər elə bilib belə, günlərin müxtəlifliyi itib. Hamısı eynidir, hamısı eynidir. Elə bil, hər gün bazar günüdür. Hər gün bazar günüdür. Hər gün bazar günüdür. Mən bayra çıxanda hər gün elə bil bazar, köhnə bazar günləri xatırlayıram. Maşın az, adam seyrək, avtobuslar boş, insan yox. Yəni, var belə. O yüzden... Sizdə neçə müddətdir artıq belədir? Sırf belə karantin... Bir ay. Düz bir ay. Düz bir ay. Düppə düz bir ay. Ayın 15-də bir ay tamam oldu. Və uzatdılar mayın 11-nə kimi. Bu da təxminən bir ay eləyir. O yüzden... Bəs bu dövrdə başqa nə kimi məşğuliyyətlərin var evdə? Yəni, tamaşaçılara misal nə tövsiyə eləyə bilərsən? Dinləməyə ya da izləməyə ola bilər. Dinləməyə, izləməyə seriallar izlədim. Misal üçün, bir iki yaxşı serial izləmişəm. Sıra gündə Unbelievable adlanan bir serialdır. İnanılmaz adlanır. Bu, deməli, qadınlara qarşı olan zorakılığı mövzusunda olan serialdır. Netflixin çəkdiyi serialdır. Ona baxdım, gözəl bir serial idi. Xoşuma gəldi çox. Tövsiyə edə bilərsin, yəni? Tövsiyə edə bilərəm. Unbelievable, mütləq baxın. Sonra Outsider var, Rusça ona adı Çujoygedir, İngilizcə Outsider'dir, amma Azərbaycanca yad olacaqdır, ya da özgə olacaq. Deməli, Stephen King'in əsəri əsasında çəkilmiş serialdır. Ona da mütləq baxın, yəni əgər sevirsinizsə thriller, dedektiv və biraz da mistika içində olsun. Maraqlı, əvələ, bu şeyləri. Bundan əlavə də ki, ev işləri. Mən elə məsləhət görəm, evdə qalanları darıxmamaqları üçün ev işləri məşğul olsun. Misal üçün, uzun müddəti təmizləmək istədiyiniz bir şey yapar, gedin təmizləyin. Uzun müddət yerin dəyişmək istədiyiniz mebelin yerini dəyişdirin. Nə bilim,
idmana başlayabilirsiniz. Mən misal üçün dedim ki, mən məşqlərə başladım. Uzun müddət idi mən məşq eləmirdim köhnə trekləri. Onun həvəsinə hard diskimi çıxartdım. Tapdım parçaları çıxartdım. Sonra başladım demolarımı qurdalamağa. Gördüm ki, demolarımda mənim əlbaş bir yarım albomluq material var. Demoda artıq yazılıb, yarı-yarı qalıb. Onları başladım. Bu saat studiya, ev studiyamda hal-hazırda. Elə ayaq üstündədir, gözləyir məni. Mən sadəcə gedirəm ora, nəsə yazdım, yaxşıdır, bunu oxudum, belə qayıtdım, tezən otururam. Yəni, bax, bu yaradıcı şeyə kömək elədi. Mənim fikrimcə bu karantindən bütün dünya belə refresh olunub qayıdacağı, hamı kimidir. Hamının çox böyük, çox bir vaxtı olub. Hər şeyi düşünməyə, hər şeyi götür-qoy eləməyə, bəlkə də nəyisə yeniləməyə. Karantin bugünə qədər olan sistemi tamam değişti. İndi hamı yığıldı hər bir yerə. Hamı evdədir. Bax, indi hamı biri-birini daha tez-tez görür və tez-tez ünsiyyətdə olur. İndi biri-birimizi tanımağa daha çox şansımız var. Amma eyni zamanda da o təkliyimiz ki var idi ya, arada bir bizə qismət olurdu. Biz onu da mənasını anlayırıq. Hə, əslində. Miya necə keçirir karantini? O, Miya mənim kimi hiperaktiv adamdır. Ona görə özə az yaşlı hiperaktivlər üçün çətindir. Neçə yaş olardı? 8 oldu bu illər. Məktəblər də dayanıb, hə? Məktəblər... Məktəb dayanıb. Bu saat Fransa məktəblərində 2 həftəlik tətildir. Qanunun tətildir. Aprel ayında olardı 2 həftəlik tətil olur. İndi bu həftə bitəcək, amma məktəb şeydən sonra ayın 16-sından etibarən məktəb dayandı. Burada, amma müəllimlər hər gün göndərirdilər tətilə qədər. Dərs proqramını və biz dərsi elətdirib, deməli, göndərə axşam saat, səhər saat 10-da axşam üstü 4-ə qədər biz onu eləyib, şəkilini çəkib göndərməliyik müəllimə ki, dərs edildi, misal üçün filan şeylər oldu, bu belə. İndi qalan da tətildə də özümüz məşğul oluruq, yoldaşım gözəl bir list hazırlayıb, dərslərdən özümüz dərslər qoymuşuq, misal üçün fransız ilə, Azərbaycan ilə filan və ondan məşğul oluruq, biraz boşluq da veririk. Axşamlar arada bir çıxırıq gəzməyə, misal o gün səhər çıxdıq, amma səhər biraz soyuq olur, axşam çıxmağı daha şeydir. Çıxdıq biraz gəzməyə, bura stadiona getdik. Yaxındadır, məsafə böyük deyil. Belə, çünki idman tədbiri və belə gəzmək üçün, idman gəzintisi üçün saat 10, axşam saat 7 arası qadağadır, olmaz. Ancaq 7-dən sonra çıxıb gəzintiləyə bilərsiz, bu belə. Amma uşaq üçün çətindir. Nəinki, bu, mən bilirəm ki, bu uşaqlar üçün bu yaddaşlarında müəyyən iz qoyacaq. Bu uşaqlar fərqlənəcəklər bizdən və bizimlə bərabər. Mən de, bizdən dedik də indiki böyümüş nəsildən fərqlənəcəklər bunlar böyüyəndə. Çünki karantin ehtiyatlı olacaqlar daha çox. Daha çox hissiyatlı olacaqlar bu mövzulara. Onların skeptik yanaşması az olacaq bu mövzulara. Onlarda qorxu çox olacaq bu mövzularda. Çünki biz indi böyüklərin, böyük nəslin, xüsusən də 20-ci əsrin böyük nəslinin belə toplu formada skeptik yanaşmasından qarşılaşdıq. Mən sizə açıq deyəcəm. Yaşlılar çox skeptik yanaşır. İkinci bir şey. Bu nəsil ailə daxili münasibətləri də ayrı cür görəcək. Bu nəsil ayrı daxili münasibət. Çünki onlar ailənin xüsusi situasiyada vəziyyətini görürlər. Hansını nə mən görməmişəm, nə sən görməmişsən. Nə də verilişin o redaktoru var, heç o da görmüyor. Gəl onda, indi o evdə oturan ailələri və bizi izləyən ailələrə 3 kitab, 3 film və 3 musiqi tövsiyə eləyək Uran'dan. Film, 3 dənə film. Valla, bak, birinci film elə baxdığım filmlərdir. Bak, bu aralar baxdım. Platforma filmidir. Ona tövsiyə görürəm. Baxsınlar platformaya. İkinci film... İkinci serialları mən qata bilərəm bura. Çünki qatmasam səhv eləmiş olacağım. Hansı ki, artıq adını çəkmişəm. Bu Outsider filmidir. Yəni, yad və ya tərcümədə ya özgə rusca ona çujoy gedir tərcüməsi. Və üçüncü film isə o da serialdır, bayaqlar dediyim. Bir dənə də film qata bilərəm bunların içinə. Bayaq düz adını çəkdim, dedim, deməli hansılar oldu? Platforma oldu, Outsider oldu, Unbelievable oldu son baxdığım, inanılmaz. Və Mr. Mercedes. Mr. Mercedes, film? Mr. Mercedes, o da Stephen King'in kitabı əsasında çəkilmiş serialdır. 3 dənə sezonu var, məsləhətdir, üçünə də baxasınız. Hətta 5-ci filmdə məsləhət görüm, Fargo.
Fargo adlı serialdı. Onun birinci sezonuna bakın, iki tanesini koyun kenara. Bu oldu filmler. Okay. Kitablar bari de, kitapları demişim, belə indi yəqin bir daha deyə bilərəm. Məsləhət görərdim, Albert Camus'u oxusunlar. Town adlanır məncə o əsərin adı, mən dəyi deyə bilməyəcəm. Kurt Vonnegut oxusunlar, bunu hər yerdə deyirəm, çünki bu mənim sonuncu məhəbbətimdir, belə deyə yazıçılar içində. Əgər Bulgakov oxumamışsınızsa, əsl vaxtıdır Bulgakov oxumaq və Master Margarita'dan qorxursunuzsa, əslində qorxulu əsərdir. Biraz gec çatan şeydir. Amma elə indi onun əsəri vaxtıdır. O ki, qaldı qruplara, məsləhət görərdim, The Smiths qrupuna qulaq asınlar. Qrup klasik rockdandır, 80-ci illərin qrupudur. Bir dənə də qrup məsləhət görürəm, Unformal qrupu. Unformal? Unformal qrupu. Onu tanımayanlar var təəssüf ki bizim nəslin içində. Üçüncü Urana qulaq asın. Üçüncü Urana. Və xüsusən də onu qeyd edək ki, rəqəmsal platformalarda qulaq asınlar, hə? İndiki nəslə durub demək ki, qulaq as iTunes-u. Onlar doğulandan artıq iTunes-u tanıyırlar və doğulanlar Spotify-ı tanıyırlar. O bizim nəslə demək lazımdır ki, qardaş sən Allah bir dənə aç oradan da qulaq as da o Spotify-dı nədir ondan. Uran yad ölkədə Azəri olmaq, yad ölkədə bir Azəri olmaq çətin bir şeydir. Yad ölkədə olmaq özü biraz çətin şeydir. Müəyyən dövr diskomfortdur. Biraz bundan bəhs elədim. Adamlar başa düşmürlər öz dillərinin qədrini. Adamlar başa düşmürlər yaşadıqları cəmiyyətin onlar üçün yaratdığı komfort mühitini. Düşünürlər ki, komfort mühit tək maddi rifahla bağlıdır. Tək yox, əslində onun bağlı olduğu elementlərdən biri maddi rifahdır. Amma o cəmiyyət var, sənin dilini başa düşən, sənin dilində danışan, sənin dilində zarafat edən, sənin dilində qarğış və alqış edən, sənin anladığın dilində fikirlərini izah edən, onun qədrini sən yad ölkədə bilirsən. Ona görə bura gələndən itibarən Azərbaycan dili mövzusunda çox belə hissiyatda olmuşam. Xüsusən də Azərbaycanda gedən Azərbaycan dilinin mövzusunda hissiyatda olmuşam. Durub o polemikalara girməmişəm. Ay, o rus dilli belə, filan dilli belə, yox. Ona girməmişəm. Sadəcə dilin statusunun və dilin prioritetinin aşağı düşməsi, zəif olması narahat eləyən, son dövrlər məni narahat eləyən səbəblərdən biri dönüb. O da yenə deyirəm, yad ölkədə olmağımın hesabına olub bəlkə də. Bəlkə də. 90% ardası. Adaptasiya olunandan sonra bir müddət ki düşürsən xəttə, yaşayırsan ritmində, sonra da ki qalır artıq sənin özəlliyi və sən ya bunu qəbullayıb tam buralaşırsan, buranınki olursan, ya da ya bunarınki, ya oranınki olursan, ortada qaldı oynayırsan. Mən hal-hazırda ortada qaldı oynayıram. Niyə buralaşa bilməmsən? Bilmirəm də, alınmır. Alınmır, tam alınmır ki mən buralaşım. Nəyimsə buralaşır, amma tam alınmır da. Nəyimsə qalır Azərbaycandan bağlı. Həyatımın 30 ilini Azərbaycanda yaşamışam mən. Yəni, əlbəttə ki, mən birdən-birə Avropalaşa bilmərəm. Bir. İkincisi, ona görə ki, özümün özünə məxsusluğum var ki, o bağlıdır mənim Azərbaycanlığımla. Onu itirmək istəmirəm. O da mənə şirindir. Bu ikincisi. Üçüncüsü də ki, dediyim kimi də, belə prosesdir ki, o situativdir. Yəni, situasiyasına düşüb gedir. Görünür, özüm-özümə buna tam yapa bilməmişəm. Ona görə yarı belə yarı elə qalmışam. Həmişə onu siz deyirəm də, mən yarı-yarı insanam. Mən hibrid insanam. Mənim yarı doğulmuşam Sovet dövründə. Gözümüz 90-dan artıq müstəqil dövür. Sonra orduda oldum, sonra çıxdım mülkiyə. Yəni mən yarı-yarı-yarı-yarı. Məndə onsuz da hər şeydən biraz və belə yığıla-yığıla, puzzle-lar yığıla-yığıla nəsə formalaşıb. Elə bəlkə bunun da belə olması, yəni yarım belə avropalaşıb, yarım özünü biraz daha çox liberal istəyir, amma yarımın içində bir yarımda belə o konservativ baxışlarım az da olsa qalıb. Nə bilim, bu da yəqin özünə məxsusluqdur. Elə bir şərait, vəziyyət var ki, yəni elə bir ehtimal var ki, ümumiyyətlə, oran haçansa Azərbaycana qayıdıb burada yaşasın, burada davam elətdirsin, burada yaradıcılığını davam elə. Əlbəttə, var. Mən Azərbaycandan bir dəfəli çıxmamışam. Bəlkə bir 30 il sonra bu kadrlara baxıb utanacağım, ancaq qoy indidən deyim ki, etrafım təmiz olsun. Mən 1 illik, 2 illik, 3 illik plan qura bilən insan deyiləm. Mənim planlarım bir günlük idi, iki günlük idi, bir həftəlik idi.
uzun müddətlik hesablayayım ki, yox, mən bunu, o məndə yoxdur. O yüzden mənə sual verəndə, falan vaxt, falan, nə vaxtsa bunu belə, kim əlbəttə, niyə, xüsusən də Azərbaycan, qayıdıb yaradıcılığa məşğul olmaq, niyə də yox? Onda biz bu dövrü çox böyük bir maraqla və həsrətlə gözləyəcəyik də, nə deyə bilərik ki? Valla, mən bilmirəm sizə niyə mani olur ki, mən burada yaşım işləsəm, yazıb buradan yazılarımı göndərsəm, demək olar yetər. Orada olan da çıxış məsələsidir də. Hə, yəqin ki. Çıxışlar. Çıxışlar, birbaşa kontakt. Bax, onun üçün darıxmışam. Onun üçün dəhşət darıxmışam. Hə. O birbaşa kontakt dinləyicilər darıxıb. Onlar təsəvvür edəməzlər, mən necə darıxmışam. O birbaşa kontakt üçün. Çünki o mənə vacibdir, o enerjidir. O böyük, böyük bir enerjidir. O dəhşət bir enerji, təsvir olunmaz bir enerjidir. Heç bir pula, heç bir maddi rifaha, heç bir dünyanın hansısa xəzinəsinə bərabər olan enerjidir. Yəni, sənin qabağında olan adam sənin kimliyivə yox, atavanovə görə yox, sənin maşınıva görə yox, evvə görə yox, maddi naliyyətivə görə yox, vəzifəvə görə yox, yazdığın sözə görə sənə alqışlayır və sənə qulağısır. Bundan gözəl bir şey var budur. Yəni, işin mənəvi ləzzəti bundadır. Yəni, bundan gözəl nəsə ola bilər həmin adam üçün. Ola bilməz, bəcədir. Mən fikirləşirəm belə. Onda, o yüzden... Bakıya gələn kimi ilk işimiz sənlə bir live konsert eləmək olacaq. Həmişə hazırım. Belə də ki, dediyim kimi də öz üzərimdə bu son bir ay ərzində elə bil, yenidən qayıtdım, işləməyə başladım. Yenə o canlı şeyləri çıxışlar. Çünki mən canlı məşqiləyən adamam. Əvvəllər dəhşət dərəcədə çox canlı məşqiləyirdim. Freestyle'ın olması da bir tərəfdən onunla bağlıdır, məşqilərlə bağlıdır. Ki məşq elədicə müəyyən qafiyələr yirilir və sən sadəcə onun qabağını bir cümlə qoyursan, qafiyəni tutursan, getdi bir sətir hazırdır. İndi artıq o məşqləməyə başlamışam, ona görə belə deyək. Enerji bol, pandemiya zad qutarsın, vaxt gələk o tərəfə. Möhtəşəm bir dərəcə edək. Sevindirək. Həm özümü, həm insanları sevindirim də. Təbii, enerji təbii. Ötürüm onlara. Qalardan enerji alın. Çox sağ ol təklifimi qəbul elədiyin üçün. Minnətdaram sənə. Mən də təşəkkür edirəm. Mən təşəkkür edirəm filan sənə də. Elə yaradıcı heyətə də. Və fürsətdən istifadə edib eyni zamanda. Həm dinləyicilərimin hansılar ki, bugünə qədər dəstəkləyirlər. Heç bir bu uzaqlaşmağıma, uzun-uzun müddətlərlə görünməməyimə baxmayaraq izləyirlər, paylaşırlar, yazırlar, fikir bildirirlər. Bu mənə vacib faktordur. Dinləyicilərimə bunu deyirəm. Yəni bütöv o deyir, bütün çərçivələrdən falandan kənara çıxıb deyirəm ki, bu mənə vacib faktordur. Çox sağ olun ki, varsınız. Sizi də ki, əlbəttə çox sağ olun ki, bizə vasitəçi olursunuz ki, cəmaatla əlaqə saxlayaq. Biz varıq, çünki siz varsınız. Yəni, belə... Təşəkkür. Sənə uğurlar yaradıcılığında. Yeni işlər gözləyəcəyik səndən. Çox sağ olun, olacaq. GS! Bu həftəki yeraltı ilə bağlantınız bizim yeni studiyamızdan yox, mənim evimdən baş tutdu. Evdə qalın və ehtiyac olmadıqca çölə çıxmayın. Və təbii ki, yeraltıya baxın. Yeraltıdaydınız. Gecəviz xeyrə qalsın, millət!